Deməli bu Nurəddindir. Fransada dövlət bunlar üçün belə şeylər yaradır. Uşaqlar gəlsinlər, baxsınlar. Spektakl, aktivitelər, siz bir gözəlliyə baxın. Gördünüz, bu yeni il şənliyidir. Belə yavaş-yavaş başlayırlar. Bunlar, bu da uşaqlarda hamısı ilə jilet. Belə uşaqlar üçün çox gözəl düşünülmüş, fikirləşilmiş şeylərdir. İndi Şaxta Baba gələcək və bir çox maraqlı oyunlar olacaq. Bu qaydada da insanlardır, pulsuzdur. Hər şey üçün və bura gəlməyimizə heç bir pul yığılmayıb valideynlərdən. Bu da mənəm. Valideyn kimi gəlmişəm. Axran kimi burada valideynlər gəlir, security, yəni qoruyucu, güvənlik kimi. Mən də elə gəlmişəm.